Riyaziyata ait bütün mövzuları, tapşırıkları YouTube kanalımıza abone olup izleyin, öğrenin. Salam, hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə ifadənin kvadratları fərqi mövzusuna baxacağıq. Yəni, A kvadratı minus B kvadratı. İki ifadənin kvadratları fərqi bərabərdir. A minus B vurulsun A plus B. Və yaxud belə də yazə bilərik. X kvadratı minus Y kvadratı bərabərdir. X minus Y vurulsun X plus Y. Bu müxtəsər modüsturun tətbiqi ilə misalların həllinə keçək. Nömrə 3, səhifə 125. 1 ilə 2 özünüz baxarsınız. İki ədlərin hasilini taparaq çox ədliyə çevirin. Deməli, x minus y A bəndi, x plus y bərabərdir. X kvadratı minus y kvadratı. Çox ədliyə çevirdik. A plus 3, A minus 3 bərabərdir. A kvadratı minus 3-ün kvadratı. O da bərabərdir. A kvadratı minus 9. Ç bəndi. Burada ötürə-ötürə edirik, bir neçəsini eləyəcəyik. Qalanlarını özünüz baxa bilərsiniz. Ç bəndi. N minus 3M, N plus 3M bərabərdir. N kvadratı minus 3M'in kvadratı. O da bərabərdir. N kvadratı minus 9M'in kvadratı. 7 plus 4Y, 4Y minus 7. Burada 4Y buna görə biz vurma düsturunu təyin edəcəyik. 4Y minus 7 isə bunu 4Y plus 7 kimi yaza bilərik. İkisi də müsbətdir çünki. Bunu yazaq 4Y plus 7 vurulsun 4Y minus 7. 4Y ilə 7-nin yerini dəyişdik. Hər ikisi müsbətdir. Eyni ifadədir bunlar. O da bərabərdir 4Y-in. 4Y minus 7, 4Y plus 7, 4Y'nin kvadratı minus 7'nin kvadratı, o da bərabərdir. 4Y'nin kvadratı 16Y kvadratı minus 49. Y bəndi. 2-də 1 X plus 3-də 2Y, 2-də 1 X minus 3-də 2Y bərabərdir. 2-də 1 X-ın kvadratı minus 3-də 2Y. Y-in kvadratı, o da bərabərdir. 2-də 1 X-in kvadratı, bunun sürəti və kvadratı məxrəcin kvadratı. 4-də 1, bir də X-in kvadratı. 4-də 1 X-in kvadratı minus. Burada 3-də 2 Y-in kvadratı, sürətin kvadratı, məxrəcin kvadratı ayrılıqda. 9-da 4 Y-in kvadratı. 9-da 4 Y-in kvadratı. Nömrə 4. Modelə görə iki ədlərin hasilini tapın. Birinci, A bənd. Birini nümunə kimi veribdir, A bəndi. Deməli, burada 2 dənə A müsbət tərəfdə, 2 dənə A müsbət tərəfdə. Burada 2A müsbət tərəfdə plus 1, bu mənfi tərəfdə minus 1. 2A plus 1, 2A minus 1. O da A bəndi, belə olur, o da bərabərdir. 2A'nın kvadratı minus 1-in kvadratı. 2A'nın kvadratı minus 1'in kvadratı. O da bərabərdir. 4A kvadratı minus 1. B bəndi. Burada A müsbət, burada müsbət 1. A plus 2, A plus 2, A burada, burada minus 2, burada plus 2. A plus 2, A minus 2. O da bərabərdir. A kvadratı minus 2'nin kvadratı da 4. Ç bəndi. 2 dənə M var. 3 minus 2M. 3 plus 2M. Və burada necə yaza bilərik? M-lər müsbətdir. 2M plus 3, 2M minus 3. 2M minus 3, 2M plus 3. O da bərabərdir. 2M-in kvadratı 4M kvadratı minus 3-ün kvadratı da 9. 4M kvadratı minus 9.
Nömrə 5. Hasili çox ədli şəkilində yazın. Burada bir neçəsini, 5 dənəsini yazmışıq burada çoxdur. Qalanlarını özünüz baxarsınız. Hasili çox ədli şəkilində yazın. X kvadratı minus 7, X kvadratı plus 7 bərabərdir. Birincinin kvadratı, X kvadratının kvadratı minus 7-nin kvadratı. O da bərabərdir. X-dür 4, minus 40, 9, 7-nin də kvadratı. C üstü 5 plus K üstü 7, C üstü 5 minus K üstü 7. O da bərabərdir. C üstü 5-in kvadratı minus K üstü 7-nin kvadratı. O da bərabərdir. C üstü 5-in kvadratı, qüvvətin qüvvəti vurulur bir-birinə. 5 2-yə vurulur. C üstü 10 minus qüvvətin qüvvəti 7 vurulur 2-yə minus K üstü 14. 9x minus b kvadratı, 9x plus b kvadratı bərabərdir. Birincinin kvadratı 9x'ın kvadratı minus b kvadratının kvadratı. İkincinin kvadratı. O da bərabərdir. 9'un kvadratı 81, x'ın kvadratı 81, x kvadratı minus b kvadratının da kvadratı b üstü 4. D bəndi 0,7 az 3 plus B, 0,7 az 3 minus B. O da bərabərdir. 0,7 az 3-ün kvadratı minus B-nin kvadratı. O da bərabərdir. 0,7-nin ayrılıqda kvadratını tapırıq. Az 3-ün ayrıca kvadratını tapırıq. 0,7-nin kvadratı 0,49 vurulsun. Az 3-ün kvadratı 3 vurulur 2-yə. Az 6 minus B-nin kvadratı. Çox ədəyə çevirdik. 1,4 A üstü 5 plus 0,1 B üstü 4. 1,4 A üstü 5 minus 0,1 B üstü 4. O da bərabərdir. 1,4 A üstü 5-in kvadratı minus 0,1 B üstü 4-ün kvadratı. O da bərabərdir. 1,4-ün kvadratı ayrıqda tapılır. 1,96 A üstü 5-in kvadratı qüvvət qüvvətə vurulur. A üstü 10. Minus 0,1-in kvadratı 0,1. B üstü 4-ün kvadratı B üstü 8. Nömrə 6, səhifə 126. Figurların yerinə elə iki ədlər yazın ki, eynilik alınsın. Burada A ilə C-ni yazmışıq. B ilə çeyni özünüz eləyərsiniz. 3A plus bir ifadə, burada minus 6B. Minus 6B isə 3A plus 6B olmalıdır. 3A plus 6B, 3A minus 6B. O da bərabərdir. 3A'nın kvadratı minus 6B'nin kvadratı. 3A'nın kvadratı 9A kvadratı, 6B'nin kvadratı 36B kvadratı. 1,1 A plus ifadə burada verməyib deş birini. 1-də minus 1,44 N üstü 4. Deməli, ikinci ifadə 1,44 1,2-nin kvadratı N üstü 4-də N kvadratının kvadratı. Deməli, 1,2 N kvadratı. 1,2 N kvadratı. Burada olur 1,1 A minus 1,2 N kvadratı. 1,1 A'nı kvadratı minus 1,2 N kvadratının kvadratı bu. 1,1 A'nın kvadratı 1,21 A'nın kvadratı. 1,21 1,1'in kvadratı 1,21 A'nın kvadratı minus 1,44 N üstü 4. Nömrə 7-yə yenə özünüz baxa bilərsiniz. Nömrə 8-ə baxaq. Nömrə 7 sırmı düsturların tətbiqidir eyni qaydada. Kvadratlar fərqinin və kvadratlar cəminin tətbiqidir. 8-də hasildə verilmiş vuruqları 2 eyni ədədin cəmi və fərqi şəklində göstərməklə ifadələrin qiymətini hesablayın. Məsəl üçün, 99 vurusun 101 verilib bizə. Bunu biz göstərə bilərik. 99-u 100 minus 1, 101-i 100 plus 1 yazırıq. 100 minus 1 vurulsun 100 plus 1.
100'dən 1 çıxanda 99, 100'ün üstündə 1 gələndə 101. O da bərabərdir. A minus B, A plus B. 100'ün kvadratı minus 1'in kvadratı. O da bərabərdir. 100'ün kvadratı eləyir. 4 dənə 0. 10.000 minus 1'in kvadratı 1. 10.000'dən də 1 çıxanda 9.999. 52 vurulsun, burada bir neçəsini eləmişik, hamısını eləməmişik, özünüz baxarsınız qalanlarına. C bəndi, 52 vurulsun, 48. 52-ni 50 plus 2, 48-i 50 minus 2 kimi göstərə bilərik. 50 plus 2 vurulsun, 50 minus 2, o da bərabərdir. 50-ni kvadratı minus 2-nin kvadratı, 50-nin kvadratı. 5-in kvadratı 25, yanında 2-dən 0 yazırıq, minus 4, o da bərabərdir, 2500, 2496, 1 tam %5 vursun, 0 tam %95, bunu göstərə bilərik, 1 plus 0 tam %5, 1 plus 0 tam %5, 1 minus 0'dan %95 ile 1 minus 0'dan %5 kimi. O da bərabərdir. 1'in kvadratı minus 0'dan %5'in kvadratı. O da bərabərdir. 1 minus 0'dan %5'in kvadratı 0'dan 10.000'de 25. O da bərabərdir. 0'dan 9. 9, 7, 5. Belə göstərə bilərik. 9, 9, 7, 5. 0 tam 10.000-də 9.975. 17 tam 10-da 3 vurulsun, 16 tam 10-da 7. Bunu göstərə bilərik. 17 plus 0 tam 10-da 3, 17 minus 0 tam 10-da 3. Bərabərdir. 17 plus 0 tam 10-da 3. 17 minus 0 tam 10'da 3. 17 plus 0 tam 10'da 3. 17 tam 10'da 3. 17 minus 0 tam 10'da 3. 16 tam 10'da 7. O da bərabərdir. 17'nin kvadratı minus 0 tam 10'da 3'ün kvadratı. O da bərabərdir. 17'nin kvadratı 289. Minus 0 tam 10'da 3'ün kvadratı 0 tam %9. O da bərabərdir. 289'dan 0 tam %9 çıxanda 288 tam %91. 305 vurulsun 295 bərabərdir. 300 plus 5, 300 minus 5. O da bərabərdir. 300'ün kvadratı minus 5'in kvadratı bərabərdir. 300'ün kvadratı, 3'ün kvadratı 9, 2, 2, 4 dənə də 0'ı yazırıq. Minus 25 bərabərdir. 90.000'dən 25 çıxanda 89.975. Nömrə 9. Verilmiş müxtəsər vurma düsturlarını tətbiq etməklə sadələşdirin. Burada A, B, C, o hamısını yazmışıq, çünki hərəsi bir variantdadır. Mənfi Y plus Y, Y plus Y bərabərdir. Birincini işarəni saxlamaqla yaza bilərik. Y minus Y, heç nə eləmirik, yerlərin dəyişdi işarəni saxlamaqla. Y müsbət, Y mənfi. Burada Y minus Y, burada ikisi də müsbətdir, yerini istədiyimiz kimi dəyişə bilərik. Y plus Y yazırıq. O da bərabərdir. Birincinin kvadratı çıxırsın, ikincinin kvadratı. X kvadratı minus Y kvadratı. X plus Y mənfi X minus Y. Burada nə eləyə bilərik? Burada mənfini mörd çıxarını çıxara bilərik. Mənfi, bunu olduğu kimi yazırıq. X plus Y. Buradan mənfini çıxaranda X plus Y qalır. X plus Y. O da bərabərdir. Mənfi qarşıda qalır. X plus Y-in mörtərzə kvadratı bizə deyir, sadələşdirin. O da bərabərdir. Mənfi sadələşdirmək üçün mənfi müxtəsər mücüstünü istifadə edəcək. Birincinin kvadratı X kvadratı plus 2 X Y plus Y
kvadratı. O da beraberdir. Mənfi x kvadratı. Minus 2x y minus y kvadratı. Mənfi a plus b, b minus a. O da beraberdir. Birinci bunu yazaq. B, b müsbət, a mənfi olduğu kimi yerini dəyişib yazırıq. B müsbət, a mənfi. Burada b minus a. Olduğu kimi yazdıq. B minus A vursun B minus A. B minus A'nın mürtizə kvadratı deməkdir. O da bərabərdir. B kvadratı minus 2 A B min plus A kvadratı. Ç bəndi. X minus Y, Y minus Y. Burada birincidən mənfini çıxaraq qarşıya bərabərdir. Mənfi X minus Y, mənfini qarşıya çıxarmaqla Y minus Y kimi yazaq. Y minus Y. Burada y minus x'ı yazdığı olduğu kimi o da bərabərdir. Mənfi y minus x, y minus x, y minus x'ın kvadratı. O da bərabərdir. Mənfi. Mörtizənin içində açırıq bunu. Y'in kvadratı minus 2x, y plus x kvadratı. Bunu da mənfiyə vuranda mənfi y kvadratı plus 2x, y. Bunu da vuranda minus x kvadratı. Mənfi B minus C, burada B minus C bərabərdir. Burada mənfini çıxaraq mürtizə xaricini. Mənfi B minus C'dən mənfini çıxaranda qalır B plus C. Burada B minus C, o da bərabərdir. Mənfi B plus C, B minus C. B kvadratı minus C kvadratı. O da bərabərdir. Burada mənfi B kvadratı plus C kvadratı. Y bəndi, mənfi A minus B vurulsun, mənfi A minus B. Buradan da mənfini çıxaracaq mürtizə xaricinə, buradan da. Buradan mənfini çıxaranda, buradan da mənfini çıxaranda, mənfini mənfiyə vuranda müsbət edirik. Yaza bilərik belə. Mənfi A plus B vurulsun, mənfi. Buradan da mənfini çıxaranda A plus B. Bərabərdir, mənfini mənfiyə vuranda müsbət edir A plus B-nin kvadratı. A plus B'nin kvadratı o da bərabərdir. A kvadratı plus 2 A B plus B'nin kvadratı. Nömrə 10. İfadələri çoxərdi şəklində yazın. A, C, H-ı yazmışıq burada. Bəli, qalanlarına özünüz baxarsınız. Oxşarlardır, oxşar misallardır. A bəndi, mənfi 5-i qısır. Y plus A, 5Y, Y minus A. Onu yaza bilərik belə. A minus 5, işarəni saxlamaqla. A minus 5Y, Y. A plus, burada işarə müsbətdir ikisində. A plus 5Y, Y. O da bərabərdir. Birincinin kvadratı çıxırsın, ikincinin kvadratı. Yəni, A-nın kvadratı minus 5Y, Y-in kvadratı. 5-in kvadratı 25, Y kvadratı, Y kvadratı. Minus 25, Y kvadratı, Y kvadratı. C bəndi. Mənfi 3, minus 2A kvadratı B, 3 minus 2A kvadratı B. Burada mənfini çıxara bilərik mürtizə xaricinə. Mənfi 3 plus 2 A kvadratı B. Burada mənfini çıxıb. Bunu buna vuranda mənfi 3. Bunu buna vuranda mənfi 2 A kvadratı B. Digərini yazırıq. Bərabərdir. Mənfini müsbətə vuranda mənfi. 3 plus 2 A kvadratı B. 3 minus 2 A kvadratı B. Eləyir mənfi 3-ün kvadratı. Minus 2 A kvadratı B-nin kvadratı bir dənə də belə mörtəzə. A kvadratı. O da bərabərdir. Mənfi. Burada 9 yazaq. Minus 4. A üstü 4. B. Minus 4. A üstü 4. Bir də B-nin kvadratı. O da bərabərdir. Mənfi 9 plus 4. A üstü 4. B-nin kvadratı. H bəndi. 4A plus 1 tam 7, 1 tam 7, 1 minus 4A.
Biz belə ifadə onda həmişə minusun əsasən baxmalıyıq. Çünki burada yerin istədiyimiz kimi dəyişə bilərik. 1,7 birindən 4 ayının yerini dəyişə bilərik. Bu 1,7 plus 4 ayla eyni ifadədir. 1,7 minus 4 ay, 1,7 plus 4 ay. O da bərabərdir. 1,7 birin kvadratı minus 4 ayının kvadratı. O da bərabərdir. 1,7 kvadratı eləyir 7-də. 1-i 7-yə vuruq, 7-sini gələndə 8-in kvadratı minus 4 A-nın kvadratı. O da bərabərdir. 7-də 8-in kvadratı 49-da 56, 49-da 64, 49-da 8-in kvadratı 64, minus 4-ün kvadratı 16, bu da A kvadratı. O da bərabərdir. Bundan tam çıxaraq 1,49-da 15 minus 16 A-nın kvadratı. Nömrə 11. A kvadratı minus B kvadratı ifadəsi nə zaman ən kiçik qiyməti alar? Bunun üçün A kvadratı bir ədədisi hansı ədədə bərabər olmalıdır? Ən kiçik qiymət A kvadratının 0 halında, A kvadratı 0 olduqda ifadə ən kiçik qiymətini alır. Qalan qiymətlərdə sonsuza qədər böyüyə bilir. Ən kiçik qiymətini A kvadratı bərabər 0 olduqda ən kiçik qiymətini alır. B bəndi. A kvadratı minus B kvadratı ifadəsi nə zaman ən böyük qiymət alır? Bunun üçün B kvadratı bir ədədisi hansı ədədə bərabər olmalıdır? Ən böyük ədəd almaq üçün B kvadratı ən kiçik qiymət olmalıdır. Bunun da ən kiçik qiyməti 0-dır. Daha mənfi qiyməti yoxdur mənfi B kvadratının. Ən kiçik qiyməti 0-dır. B kvadratı 0 olduqda ifadə ən böyük qiyməti alır. Nömrə 12. Şəbnəm 13 minus 0,3 vurulsun 0,3 vurulsun 13 A ifadəsini ala biləcəyi ən kiçik qiymətin 0-dan %9 olduğunu israr edir. Sizcə o haqlıdırmı? Cavabınızı əsaslandırın. Aşağıdakı ifadələrin ala biləcəyi ən böyük və ya ən kiçik qiymətini təyin edin. Burada A ilə C-yə baxılır bir də. A, B-dir. B-sinə özünüz baxaq. Buna baxaq indi. 1,3A minus 0,3. 0,3 plus 1,13A. 0,3 plus 13A. 13A plus 0,3 deməkdir. 13A plus 0,3. 13A minus 0,3. O da bərabərdir. 13 A-nın kvadratı minus 0,3-ün kvadratı. O da bərabərdir. 13 A-nın kvadratı eləyir 169 A kvadratı minus 0,3-ün də kvadratı 0,9. Bizə deyir ki, ala biləcəyi ən kiçik qiymət. A kvadratın 0, bəli, ən kiçik qiymət bu 0-a çevriləndə A-nın 0 qiymətində bu ifadə ən kiçik qiymətini alır. Mənfi 0,9. Ən kiçik qiymət bərabərdir. Mənfi 0,9. Deməli, Şəbnəm düz deyib. İndi bu ifadələrdə ən böyük və yaxud ən kiçik qiymətini. 5A minus 0,2, 0,2 plus 5A. Bu 5A plus 0,2 deməkdir. Eyni şeydir, ikisi də müsbətdir. 5A plus 0,2, 5A minus 0,2. Həmişə minus ədədlərdən bunu təyin edirik. Bu deyir 5A-nın kvadratı minus 0,2-nin kvadratı. O da bərabərdir. 5A-nın kvadratı 25. A kvadratı minus 0,4. Bunun ən kiçik qiymətini tapmaq mümkündür. Ən böyük qiymətini tapmaq mümkün deyil. Ən kiçik qiymət bərabərdir. Mənfi 0,4. Digər ifadəyə baxaq. 1,2 minus 7y. Burada 7y plus 1,2-dir. Bu da 1,2 plus 7y-lə eyni ifadədir. Ona görə bunu belə nəzərə tutaq. 1,2 plus 7y, 1,2 minus 7y. O da bərabərdir. 1,2-nin kvadratı minus 7y-in kvadratı. 1,2-in kvadratı 1,44 minus 49 y-in kvadratı. Burada ən böyük qiymətini tapmaq mümkündür. Qalan qiymətdə
kiçiğe doğru sonsuza kadar gedir. Y beraber 0 olduqda bu 0'a çevrilir. En büyük kıymeti 1,44 olur. En büyük kıymet beraberdir 1,44 bu ifadenin.